İran hökuməti COVID-19-un omikron ştammına qarşı görülən tədbirlər çərçivəsində bugündən etibarən quru sərhədini 15 gün müddətinə bağlamağa qərar verib. Xəbərə görə bunu İran Gömrük Komitəsinin sözcüsü Ruhullah Lətifi ölkə mətbuatına açıqlamasında bildirib. O qeyd edib ki, ticarətlə bağlı giriş-çıxışlara isə məhdudiyyət qoyulmayacaq. Qərar İran İslam Respublikasının koronavirusla mübarizə üzrə qərargahı tərəfindən qəbul edilib. Qərara əsasən Türkiyə, İraq, Əfqanistan, Azərbaycan, Ermənistan və Pakistanlı olan quru sərhəd qapıları bugündən etibarən 15 gün müddətində bağlı olacaq. Azərbaycanda fəaliyyət göstərən 150-dən artıq qeyri-hökumət təşkilatının nümayəndəsi Cəbrayıl rayonuna səfərləri çərçivəsində Xudafərin körpüsündə olublar. Xəbər verilir ki, qeyri-hökumət təşkilatı nümayəndələrinə Xudafərin körpüsünün erməni işğalı nəticəsində məruz qaldığı dağıntılarla bağlı məlumat verilib. Qeyd edək ki, qeyri-hökumət təşkilatı nümayəndələrini Prezident Administrasiyasının məsul əməkdaşı qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin Müşahidə Şurasının sədri müavini Qulyev və agentliyin icraçı direktoru Aygün Əliyeva müşahidə edirlər. İranın vitse-prezidenti Atom Enerjisi Təşkilatının rəhbəri Məhəmməd İslami rəsmi Tehranın təkbaşına nüvə yanacağı istehsal etdiyini və yaxın gələcəkdə bundan bu şəhər AES-də istifadə etməyi planlaşdırdığını deyib. Xəbər verilir ki, Məhəmməd İslami bu barədə RIA Novosti müsahibəsində bildirib. İran özü nüvə yanacağı istehsal edə bilər. Biz Rosatomla danışıqlar apardıq və ümid edirik ki, qarşılıqlı fəaliyyət nəticəsində və bağladığımız müqavilələr əsasında bu şəhərdə yerləşən reaktorda İran yanacağının istifadəsinə başlaya biləcəyik, deyə İslami vurğulayıb. Qeyd edək ki, bu şəhər AES-də enerji bloklarının tikintisi Rusiya və İranın ən böyük layihəsi hesab olunur. Rusiyanın iştirakı ilə tamamlanan AES-in birinci bloku 2011-ci ilin sentyabrında İranın milli enerji sisteminə qoşulub. İkinci blokun tikintisi davam edir və artıq üçüncü enerji blokunun tikintisi üçün müqavilə imzalanıb. Bundan əlavə, Moskva birinci blokun reaktorunun işləməsi üçün lazım olan nüvə yanacağı ilə Tehranı təmin edir. Rusiya yanacağı sonuncu dəfə 29 aprel 2020-ci il tarixində İrana çatdırıb. Daşkəsən rayonunun Zağalı və Əhmədli kəndlər ərazilərində müasir tələblərə uyğun tikilərək istifadəyə verilən Zağalı və Əhmədli elektrik yarımstansiyalarının açılışı olub. Məlumata görə, yarımstansiyanın qurulması ilə Daşkəsənin Ucqardağ kəndləri keyfiyyətli elektrik enerjisi ilə təmin olunacaq. Bildirilib ki, Gəncə yarımstansiyasından Kəlbəcər istiqamətində 44 km uzunluğunda 2 dövrəli elektrik verilişi xətti çəkilib və yarımstansiyanın gücü 2 dəfə artırılıb. Xəttin çəkilişi zamanı Daşkəsən yarımstansiyası da tamamilə yenidən qurulub. Müasir tələblərə uyğun tikilərək istifadəyə verilən Zağalı və Əhmədli elektrik yarımstansiyaları rayonda təxminən 30-dan artıq kəndin fasiləsiz və dayanıqlı elektrik enerjisi ilə tam təmin edəcək. Beləliklə, yarımstansiyanın qurulması ilə Ucqardağ kəndi 24 saat dayanıqlı keyfiyyətli elektrik enerjisi ilə təmin olunacaq. Yeni yarımstansiya Kəlbəcər rayonu üçün də mühüm əhəmiyyət daşıyır. Əhmədli yarımstansiyasının istifadəyə verilməsi Kəlbəcər rayonunun 24 saat fasiləsiz elektrik enerjisi ilə təminatında xüsusi əhəmiyyət daşıyacaq. Azərbaycan və Ermənistan arasında Soçidə baş tutan görüş 3+3 platformasının fəaliyyətə başlaması, Türkiyə və Ermənistanın xüsusi nümayəndələrinin qarşılıqlı təyinatı Cənubi Qafqazda yeni mərhələnin başlamasına şərait yaradıb. Xəbər verilir ki, bu barədə Türkiyə qəzetində analitik məqalə dərc edilib. Bölgədə ticarət və iqtisadiyyatı canlandıracaq və region ölkələrinə fayda verəcək bir sıra addımlar atılacaq. Ankara və Bakının prioriteti Türk dünyası ilə Türkiyə arasında quru əlaqəsi yaradacaq və
iqtisadi inkişafa əhəmiyyətli töhfə verəcək Zəngəzur dəhlizinin aktivləşdirilməsidir. Dəhlizin açılması ilə Türk dünyası uzun illərdən sonra yenidən bu xətt üzərindən bir araya gələcək. Bundan əlavə, Naxçıvanın qurudunun Azərbaycanla əlaqəsi asanlaşacaq. Naxçıvanlı iş adamlarının şərq-qərb nəqliyyat dəhlizinə çıxışının təmin edilməsi baxımından mühüm əhəmiyyət kəsb edən dəhliz Azərbaycan, Türkiyə və Naxçıvanın geosiyasi və geoiqtisadi əhəmiyyətini də artıracaq. Bundan başqa, Ermənistanla normallaşmadan sonra gözlənti 1993-cü ildə bağlanan Gümrük-Qars dəmir yolu xəttinin yenidən açılması olacaq, nəşir yazır. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva Şuşaya səfərlə bağlı paylaşımlar edib. Mehriban Əliyeva bununla bağlı rəsmi Facebook səhifəsində video və fotolar paylaşıb. Birinci vitse-prezident paylaşımına Şuşada ən balaca general leytenant qeydini də əlavə edib. Necəsən? Sən də komandasan? Adın nədir? Atif. Gel dur prezidentin yanında şekil bir şekilde dur. Allah. Sen özün özüne rütbe vermişsin general. Bu benim salayetim. Prezident rütbe verir. Burada yaşlıysan. Ne yaşın var? Neçə? 4 yaşım. 4 yaşım var. Kimdən yaşlıysan? O kim? Anandır yoxsa nənəndir? Anam. Hə? Anam. Anandır. Şuşa xoşuna gəlir? Bizi general leytinant sanırsan. Birdən-birə 2 ulduzlu general olmuşsan. Hə? İki ulduzlu general. Yani mesela şehir diye bilersen, bilirsen şehir. Diye diyeceğim. Kaça. Başla. Ne diyeyim? Ne istiyorsan de. Ne diyeyim, ne şehir. Şehir bilirsen. Şehir. Xəzər dənizində zəlzələ olub. Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən verilən məlumata görə yeraltı təkanlar yerli vaxtla saat 07:49-da qeyd alınıb. Zəlzələ 3.8 bal gücündə olub. Zəlzələ ocağı 68 km dərinlikdə yerləşib.